avtomobil dolu təhlükəli yollar. Bu yolların təhlükəsinə əhəmiyyət verməyən piyadalar. Görürsünüz, problem yaradırsınız. Özlərini düşünmələri bir tərəfə, sürücüləri də düşünmür bu vətəndaşlar. 50 metr, 100 metr, 150 metr məsafəni qət edib, o keçidlərdən istifadə eləməyə biraz tənbəllik edirlər. Və bu da axırda faciələrə gətirib çıxarır və o insanların da günahı ucbatından sürücülər, görürsünüz, əziyyət çəkirlər. Bəli, sürücülərin işi çox çətindir. Təsəvvür edin ki, qayda pozmadan yolunu gedən sürücünün önünə qəfildən yola baxmayan bir piyada çıxır. Qəza baş verir. Sürücünün heç bir təqsiri olmasa belə, yol nəqliyyat hadisəsində düşmüş, piyadanı vurmuş sürücü stres keçirəcək, şoka düşəcək, külli miqdarda pul xərcləyəcək, o hüquqi müdafiə üçün, nə bilim, sənədləşmək üçün filan. Üstəgəl, bu adam saatlarla, günlərlə, aylarla vaxt itirəcək. Qaydanı pozanlardan niyə belə etdiklərini soruşduqda, gah məntiqsiz cavab verirlər, bəzən isə ümumiyyətlə cavab vermirlər. Qadağan olmuş ərazidə niyə keçirsiniz? Nə bilmədim, keçdim. Yola keçməyəm. Biz belə yürü geçmişik. Mən heç bura qonaq gəlmişəm, gör, yolu da tanımıram. Bəzi vətəndaşlar özünə əziyyət verib bir neçə metr qabaqda yerləşən piyada zolaqlarından, yeraltı və yerüstü keçidlərdən istifadə etmir. Baxmayaraq ki, vətəndaşların təhlükəsizliyi üçün aidiyyatı qurumlar piyada keçidlərinin sayını artırmaqda davam edir. Ötən illər ərzində Bakı şəhər üzrə piyada keçidlərinin sayı 20-30-a yaxın idisə, bu il artıq bu rəqəm 80-ə yaxındır və gündəlik bu istiqamətlər üzrə tikintilər də davam etdirilir. Piyada keçidlərindən istifadə edilməməsi qəzaların dəhşətli statistikasında da özünü göstərir. Nəzərə alsaq ki, Bakı şəhər üzrə qeydə alınan yol nəqliyyat hadisələrində piyadaların avtomobillərlə vurulması ümumi hadisələrin 67%-ni təşkil edirsə, bu artıq çox ciddi bir göstəricidir və hər kəsi narahat etməlidir. Bəs vətəndaşları keçidlərdən istifadə etməyə necə öyrəşdirmək lazımdır? Qanuni tərəfdən yanaşsaq bunu, yol hərəkəti haqqda qanunda piyadaların yol hərəkəti qaydalarını tənzimləyən 40-cı maddə tənzimləyir. Bu maddəyə görə cərimənin məbləği 20 manatdır. Ekspertlərdən bəziləri cəzaların sərtləşdirilməsini təklif edir. Artıq təkliflərdən bəzilərinin tətbiqi haqqda müzakirələr aparılır. Magistrallarda o beton və dəmir ara kəsmələrin üzərindən atılıb yolun hərəkət hissəsinə çıxan piyadalarla bağlı cərimələr biraz da sərtləşdirilsin. Ərşad Hüseynov isə cərimələrin sərtləşdirilməsi ilə razılaşmır. Həmin 20 manatlıq cərimə kifayət qədər ciddi, yetərli cərimədir. Hətta çoxdur yeri gələndə. Bəzi adamlar deyirlər ki, az da artırmaq lazımdır. Xeyr, o 20 manatlıq cərimə bugün orta statistik Azərbaycan vətəndaşı üçün çox ciddi sanksiyadır. Ərşad Hüseynov həm də təklif edir ki, cərimələri sərtləşdirməkdənsə təbliğat işləri genişləndirilsin. Qeyd üçün bildirək ki, ilin əvvəlindən bu yana 90 min piyada qayda pozduğuna görə saxlanılıb. Əvvəl piyadaların cəriməni ödəməməsi halları çox idisə, indi vəziyyət nisbətən düzəlib. Sonda isə bir daha piyadaları piyada keçidlərindən istifadə etməyə çağırırıq. Özünüzü və başqalarını təhlükəyə atmayın. Ani bir diqqətsizliyin sonu faciə ola bilər.